Nəzarət Xidmətinin baş mütəxəssisi, Daxili Xidmət Mayoru Məhərrəm Novruzov idi. Son zamanlar mənzillərdə istər təbii qaz olsun, istərsə də elektrik naqillərindən yarana bilən partlayışlar və yanğınlarla bağlı vətəndaşların daha həssas, daha diqqətli olması ilə bağlı öz tövsiyə və fikirlərini bizimlə bölüşdü və bu arada canlı yayımdan yenə IT departamentinə təşəkkür edirəm. Necə deyərlər, kompüterdən artıq kabelsiz internet xidmətini ilk dəfə olaraq bugün bizə də təqdim elədilər və biz də kabelsiz internetdən istifadə elədik. Sabah yenidən görüşmək ümidiylə. Məhzinlə sağolaşan proqramı isə idman xəbərləri və hava haqqında məlumatla davam edir. İnsanlar avtomobildə nəyə arzulayırdılarsa, artıq bu arzular gerçəkliyə çevrildi. Tamamilə yenilənmiş Kia Cerato.